انشالله گیدری به سکوتان چول نترف جده ارده وزیت نجده ارده نه بارخبار وار بخقامزی گتلمشی ارده Beşlerimizi, müşterimizi yıldık. Evet, kurt yapmışız. Balıktan namus götürecek. İnşallah önce bayırı da kesilir, bayırın içindeyiz. Burada bayırın içindeyiz. Evet, dedek cedeyle şu batanda meziyet nedir? İnşallah orada da yakışı balıklar tutarız, onlardan da seçip göndeririz. Ha, geldik, çıktık. Lök batan gölünə. İndi lotkamızı düzeltdiyi biraz vaxt çekti bunlar daha düzeltene kadar. İndi gelmişik, gölün ortasına gedirik. Biz özü gedirik orada uşaqlar da balık tutur yolda. Burada balık tutan uşaqlar zatlar da var. İnşallah görev biz de ürünlə tutacağız. Biraz gecikdik, gec geldik, çıktık ancak belə məsləhətdi. Yəqin inşallah. Burada bizim lök batanı gölü. Gəldik, çıxdıq, qamışdıq yerlərə. Burada yaxşı bir sakitçilikdir. Həm də balığın qamışda, otda olan o çox olurlar qamışdıqda, bax, otduqlarda. Gəldik, çıxdıq bura. İndi hazırlayaq, bax, tamamımızdadır. Bıraxaq görək, görək nə çıxır inşallah. Ha, haplolukumuzun biri vurur. Aa, bir tane balık tuttuk. Burada sifte. Sifte balığımızı tuttuk. Ya Allah'ın adı. Şükür Allah. Bizim sifte balığımız. Kırağdan kurtlan tuturuyor, tutabilmedik. Şimdi biraz çörek götürdük. Kırağdan çörek götürdük. Sağ olsun uşaqlar. Çörek verdiler bize. Evet, balığımızı tuttuk. İnşallah ardı gəlsin. Yaxşı olar, bugünkü siftə balığımızı buradan başladı. Qamışdığın içindən. Gözəl bir balıq tutdu. Bunu qoyaq yerinə, bağlayıb. Həmişəki kimi ilanlardan balıq. Balıq az olsa da ilan çoxdur. Orada ki vurur. Orada bir dər ona baxadı. Orada bu dəqiq atmışdıq. Kələkin balıqlar tutduq. Burada ikinci balıqımız. Təzə çörəyi yaxşıdır. Təzə çörəyi taxan kimi balıq gəlir. Neyini bu abi? Nə var acaba? Bu udu bir bunu. Bu udu bunu. Bu işi çətindir daha. Bizim burada. Artık çətkimiz olmalıydı. Gəlcəm bura. Bu da üçüncü balığımız. Maşallah, əla. Çörəyi birini yiyiblər. Çörəyi birini yiyiblər. Çörəyi
İkincisi bizə gəldə Rəşad Amir tutdu bunları. Bu da qəşəy balığımızdır. Bunu da qoyaq olsa dostlarının yanına. Yanına. Üç tənəsi tutmuşuq, üçü də bunlar. Yaxşıdır, bayaqdan gəlmişik qurtla əlləşirik. Qurtla gəlmir axı, uşaqlar dedi ki, get çörək tap. Basıysan balığı, get çörəklə tut. Sağ olsunlar, hər yerin öz yemi var. Bir yerdə qurtla tutursan, bir yerdə çörəklə tutursan, bir yerdə maskoy qurtla tutursan, gələk hər yerin öz yemini tapasaq. Sonra paplovukun dərinlik məsafəsini seçəsən. Dərin elə bilirsən. Ya da çox üzdə qalmasın. Ona görə hər yerdə, harada ki ov eləyirsən, gələk oranın mühitinə uyğun hərəkət edəsən. Qarmaqların seçimində, leşqanın seçimində, ondan sonra yemlərin seçimində gələk balıq tutmaq istəyirsənsə dəqiqlik olsun. Yoxsa boş-boşuna gəlib vaxt keçirtməkdir burada. Ancaq balıq tutmağın da öz ləzzəti var da. Fərqi yoxdur, nə qədər tutursan, 5 dənə tutdun, 3 dənə tutdun. Ancaq boş vaxtlarında ki gəlirsən bura bazar günləri, gəzər şəhərdən ayrılırsan. Əla. Gəl bura. Axır ki, bu spinlikdən birinci balığı tutdum. Bu spinliklə heç balıq tutmamışdım. Gözəl balıq. Gözəl balıqlar tuturuq, qəşəng balıqlar. Sezon açılışı, balıq sezonun açılışı. Dostu, dənizə yox, bir dəfə gölə gəlmişik. Balığın budur bə bunu. Sezonun açılışını bu dəfə göldə qeyd edirik. Bu da qəşəy balıqdır belə. Karastırlar. Güzel balıqlar. Böyüyüb sağan olurlar. Bunu da qoyaq dostlarının yanına. O silahın yanına köpələsinlər. Qoy biraz gəzirsinlər. Qoy nə qədər var? 4 dənə balıq tutmuşuq. Şükür Allah. Şükür Allah. Gəzər balıqlardan bala-bala tuturuq. Bazar maşını sağını qoyaq bura, düşər gölün ortasına, sonra gölün ortasında onu tapa bilmərik. Qalarıq buralarda. Sonra yem birini yiyiblər, bir dənə yem cəhdik. Yemi öyle yumru şəkildə eləyəndə qəşəkdir. Gəl gələk əlbizdə belə qırdadasız ki, tez suda dağılmasın. Yumru şəkildə olsun. Yox, öyle. Ya Allah, onu da atam ara. Bu nəsə vurub eləmiş, bunu da ki yiyiblər bunu. Yem yiyiblər yeməklə. Hələ bilən yoxdur ki, burada çörəyi var. Ay Allahın adı. Arada gələk şəhərdən biraz uzaqlaşsın sana. İş öyle nə qədər iş var da, iş qutarmış, həmcə iş var. Bu iş qutarır, o iş başlayır, o iş qutarır, bu iş başlayır. Heç olmasa həftədə bir gün, bazar günü belə özün üçün vaxt ayırmaq lazımdır arada. İstirahat eləmək lazımdır, təbiətə gəlmək lazımdır.
balık tuttuk, əla balık, əla balık. Gel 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 gel. Opa. Bunu qurtla tutduq. Bunu qurda tutduq qardaş. Çörəyi də tuturuq, alacaq qurda da tutduq. Gözəl bir balıq tutduq. Qabraxıq dostlarını yolla. Balıqlarımız çox alır. Listələrdir 1, 2, 3, 4, 5 dəyə tutmuşuq hələ. Hələ o da burun var. Bu da var. Bu ne be? Yavrucuğum. Balaca balık. Ben de deyim bu ne de? Yüce balıkır bu. Bir tane de balaca balık tuttuk. Bunlar balacası de. Bunlar balası. Bunu bırakıp geçsin biraz geçsin. Yerdə bu əsərlə sifət balıqsan ha. Sən harada tutub gəlib çıxırsan buralara. Qarqar çıxardardı bunu. Şimdi burada artıq bizə. Balaca balaca şeyler gelir. Bu da balaca balıqdır. Balaca balaca balıqlar. Bunu atıq. Geçek balıqdır. Böyüsürler. Bu tarafa atıq. Gel tezden qarbağımıza düşmesin. Çıxmağımız da çıxartmağımız bir oldu. Şükür Allah.
vaxtımızla şöyle keçirdi vaxtımızla balığı tutmağımız bir oldu. Güzel balıqdır. Bunu da qoyaq bura. Qoyaq bu tərəfə qoyaq. Çaşmışam. Bu tərəfə qoyaq. Qoyaq. Birinci bura. Əsas məsələ tələsməyi lazımdır. Dögür. Sivəyi balıqlarda yığırıq. Uzun bir vaxtdan sonra yenisini tutduq. Vay, yekə balıqdır, yaxşı balıqdır. Ancaq qətər gəlmişdi, qarmağı da əlimə batırdı. Əlimə batdım, qarmağına da. Buna da. Baxma. Ağzıma çıxardım da. Bu da bir dana kələ boyda balıq. Qəşəng balıqdır. Bunu qoyaq ofislərin yanına. Uca hava qaralır. Yavaş-yavaş biz də yığışaq. Necə iftarın vaxtına da az qalıb. Qəşəng balıq tutduq. Bala-bala tuturuq özümüz üçün, hələ vaxtımız var. Saat arası 8-dədir, 9-a işləmiş iftar vaxtıdır, ona qədər vaxtımız var. 1 saatdə yolumuzdur buradan ora. Çalışaq saat 7-yə zədə çıxar. Tuzlar da balıqlar tuturuq özümüz üçün. İnşallah hələ ki buradayıq da.
koy. Balaca balık. Yine de balaca balık, yine de balaca balık. Balaca balıklar çok gelirler. Biz böyle balıkları yemirik. Koy büyüsünler. Büyüyende tutarız. O bazı adamlar kimi hırda hırda balıkların köşünü kesmek istemirik. Koy büyüsünler inşallah gelen il, birisi il, o birisi il. Ne baksa imkan olur gel tutarız. Bir gün de batır, hava qaralır, yavaş yavaş biz de oraya gedik. Bugün çoğumuz bu kadar, gec gelmişdik, yine de şükür Allah, vaxtımızı güzel geçirdik. Balıklarımız da buradadır, tutmuşuq, balıklarımız da burada. Şimdi yavaş yavaş yolumuz da uzaqdır, çıxaq göldən, göldən çıxmaq lazımdır. Biraz uzağa gedəcəyik, Hösan tərəfə gedəcəyik, Zığa tərəfə. Başımız da sahildədir, bax, balaca görsər. Yox, bugünkü ovumuz da bu qədər. İnşallah gələn ovlarda görüşmək ümidi ilə sizdən ayrılam.